Mən də 8-ci köndəlində yaşayıram, həmən bu ünvanda. Amma bizim işıqlarımız 2 aydır yanır, sönür. Mən o qədər kasıb adamam bu məhəllədə, hələ özümün adresimə danışıram. Nə almağa xələdinliyə pulum var, nə televizori almağa pulum var, nə yoldaşım işləmir, işdən kənarlaşdırıblar, nə pensiyasını vermirlər. Nə yaxşı marşrutların pulu qaldırırlar, nə yaxşı çörəyə qaldırır, nə yaxşı ışığı, qazı, suyu qaldırır. Biz bu vətəndaş deyilmi bu Azərbaycan ölkəsində? Biz, bilirsən Əminə Təhəri, bizə paralar tökələr Qarabağa. Biz gedək orada vuruşaq qadınlığımızla, o torpaqları alaq, ölərik, şahid olarıq. Deyərlər, rəhmətli şahid oldu, öldü. Ölmərik də. Yenə vətəndaşlığımızı eləyərik, amma bu bizim qeyrətimiz. Nə tər olur ki, mənim ışığım gəlir özü 5 gün ödəyə bilməyəndə kəsir, sıraz da gətirir, cərimə qoyur üstümə. Mən bu yaxınlarda 40-50 manat cərimə vermişəm. Mənim yoldaşım pensiya almır, yenə deyirəm, maaş almır, özüm işləmirəm. Mənə kim baxsın, kim qazansın, nə tər, mən elə bil o saydığım əşyalara pul mu verim, yoxsa mən ailəm dolandırım, yoxsa qazı ışığı mı ödüyüm, hərə bir... böhcəlik eləyir. Hərə ışıq da ki, gene deyirəm, ışıq ilah bizi boğaza yığır. Kişimiz dillənir, başından basırlar. Qadın dillənir, qadınlığına niyə bu söhbəti eləyirsiniz? Və kimə şikayət eləyir? Hariyə eləyək? Başqa ölkəyə mi gedək? Köçək bu ölkədən. Və bu tərfil ölkəmizdə budurmu? Nə tər olur ki? Biz çörək pulu tapmırıq. Qardaş, çörək pulu tapmırıq biz. Bizə İmran müəllimlə, Ələsgər müəllim haraya baxır, kimə baxır? Kimdir İmran müəllim? İşıq idarəsinin rəhbərləridir. Haraya baxır, kimə baxır və nəyə baxır? O məlumatı var sizin? Ola bilməz ki, olmuyor. Dəfələrlə şikayətimiz var, amma baxan da yox. 8-ci köndələndə yaşayan Əbilov Fətəli Əbilovlu. Bu işıq məsələsində problemimiz həddindən çoxdur. Ona görə ki, bir də görürsən, ışığımız gəh azalır, gəh çoxalır, lazım olur. Mən kondisioner almışam, kondisionerimi hələ indiyə qədər işlədə bilmirəm. Mən bunu niyə alırdım onda, əgər bir işlətməyəcəkdimsə? Bu dövlət hərə baxır, kimə şikayətimiz eləyir. Deyir işlədə, de bizə işlədən yoxdur. Kimə müraciət eləmişsiniz? Nizami rayon işıq idarəsində. Cavabı nə olub sizə? Bəli. Cavabı necə olub? Cavabı gələcək, gölləyəcək, düzəldəcək, mən ortada heç nə bir şey yoxdur. 2 aydır gəlib çıxıb. Nə vaxtdan bəri gözləyir, hələ yola düşüb. Təxminən hansı vaxtdan var bu problem? Nə harcə bir 2 aya yaxın olar. Ümumiyyətlə, ziyan deyib sizin... Ziyan deyilmək də qardaşım, mən məcburam ki, nə xaladini ki yandıra bilirəm, nə televizoru. Bundan sonra mən nə inirəm də? Onlar da yanandan sonra, indiki hazırki dövrdə nə isə almaq problemdir. Bu da başımızdan pul tökülmür ki, gedib nəsə təzədən alaq. 260 manata mən işləyirəm, o da aparıb onu mən nəyə verim, onunla mən nə ala bilərəm? Mənim aldığım şeyi gətirin qoyaq ortaya, əmək haqqını. Bundan belə də marşrutlarda qiymətlər qalxır, başqa şeylər qalxır, bazara gedə bilmirik. Bu bizim dərdimiz deyilmi? Bəs bu iqtisadiyyatımız bu qədər inkişaf eləyib bizim bəni. Aldığımız məsələ də heç nə, işığımızdakı heç nəyə dəyəndi. Biz bununla nə qayrıq, hara gedəm?